Daha kiminle sözü var? Hörmətli prezident, siz bütün xalqımızın sevgilisisiniz. Hər bir Azərbaycan vətəndaşının ləyaqətli prezidentisiniz. Bugün Azərbaycan xalqının gözü bu yaxın günlərdə vətən həsrətindən, yurt qanğısından ürək atlanıb, doğma atalarının, babalarının məzarlarını ziyarətə getmiş Dilqəm Əskərov, Şahbaz Qulyev və şəhid olmuş Həsən Həsənovun nəşinin böyük qətiyyət göstərərək əminik ki, Azərbaycan xalqı əmindir ki, onların da nəşinin yer alınmasına və digərlərinin sağ olaraq Azərbaycana qaytarılmasında böyük işlər görəcəksiniz və Azərbaycan xalqını sevindirəcəksiniz. Bəli, bəli. Biz çalışacağıq ki, bu məsələ də öz həllini tapsın. Əvvəllər də belə hadisələr olub və hər dəfə Azərbaycan öz imkanlarını göstərib və öz vətəndaşlarını geri qaytarıb. Nə qədər çətin olsa da, biz bunu etmişik və bildiyiniz kimi Ramil Səfərovu da vətənə qaytarmışıq. Baxmayaraq ki, siz də yaxşı bilirsiniz ki, nə qədər ondan sonra bizə qarşı təzyiqlər başlamışdır. Mən düzü gözləyirdim, amma bu dərəcədə gözləmirdim. Çünki bu təzyiqlərin heç bir əsası yox idi. Heç bir. Çünki birinci, mən o vaxt demişəm, bugün də demək istəyirəm ki, Azərbaycan öz zabitini vətənə qaytarıb. Bəs salam, kim nə deyir desin, məni maraqlandırmır. Biz bunu eləmişik, düz də eləmişik. İkincisi, biz heç bir qanunu pozmamışıq. Ədalətli hər şey etmişik. O ekstradisiya edilib, yəni vətənə qaytarılıb. Burada da mən dərhal onu əff etdim. Bu mənim konstitusion hüququmdur. Ona görə burada ittihamlara, təzyiqlərə ümumiyyətcə yer qalmır. Üçüncüsü, Ramil Səfərov özü işğaldan əziyyət çəkmiş bir insandır. Yaxınlarını itirmiş bir insandır. Onun doğulduğu şəhər işğal altındadır. Və o artıq 8 ildən çox ki, cəza çəkib. Ona görə hər şey ədalətli idi. Və o qayıdıb, Azərbaycanda yaşayır, orduda xidmət edir. Bax, budur bizim yanaşmamız. Ona görə əlbəttə ki, biz çalışacaq ki, bu məsələdə həll olunsun. Mən dəfələrlə demişəm ki, dünyada yaşayan bütün azərbaycanlılar bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti var. O dövlət ki, heç vaxt öz vətəndaşını darda qoymaz.